Ağstafada 10-cu sinif şagirdi qəfil vəfat edib. Hadisə Əmirxan Hüseynov adına bir saylı tam orta məktəbdə qeydə alınıb. İkinci dərsdən tənəffüsə çıxan 15 yaşlı Fariz Qasımov sinif yoldaşları ilə məktəbin yeməkxanasına gedərkən giriş qapısının önündə anidən yıxılıb. Məktəbli dərhal xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Onu ürək çatışmazlığından əziyyət çəkdiyi ehtimal edilir. Durduq yerdə ac idi baş qırandı. Gəldik yemək yeyək, buraya gələndə özünü saxlayamadı, yıxıldı yerə. Kömək elədik, qaldırmaq istədik, qaldıramadıq. Bəzən müəllimlərlə çağırdıq. Biz gəldikdə Farizin yerdə uzandığını və ağır-ağır nəfəs aldığını gördük. Tez təcili tibbi yardıma zəng etdik və onlar gəlinə qədər də ilk müdaxilə eləməyə çalışdıq. Təcili tibbi yardım briqadası gəldikdə həkimlər müdaxilə etdilər. Süni nəfəs verməyə başladılar. Lakin bunun effektiv olmadığını gördükdə demək şagirdi xəstəxanaya aparmaq qərarına gəldilər. Bugün səhər saatlarında, saat 10 radələrində Ağstafa rayon mərkəzi xəstəxananın təcili tibbi yardım şöbəsinə çağırış olubdu. Bütün reanimasyon tədbirlər aparılmışdır. Yenə də buna baxmayaraq xəstəni həyata qaytarmaq mümkün olmamışdır.